27 yanvar tarixində Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə silahlı hücum baş verib. Bir nəfər Kalaşnikov markalı avtomatla səfirliyin mühafizə postunu yararaq səfirliyin mühafizə xidmətinin rəisini Orxan Əskərovu qətlə yetirib. İki nəfər şəxs bu silahlı şəxsi saxlamaq istiqamətində gördüyü tədbirlər nəticəsində yaralanıb. Onların vəziyyəti qənaətbəxşdir. Hal-hazırda məsələnin ətraflı araşdırılması istiqamətində müvafiq iş aparılır. Bununla yanaşı bu kimi xain hücumu tərəfimizdən qətiyyətlə qınayırıq və bu istiqamətdə hücumu həyata keçirən şəxsin kimliyinin, sifarişçilərin müəyyən edilməsi istiqamətində İran hökuməti tərəfindən müvafiq tədbirlərin görülməsini tələb edirik. Azərbaycan tərəfi hesab edir ki, qəbul edən şəxs, qəbul edən tərəf, qəbul edən dövlət səfirliklərin mühafizəsinin təmin edilməsinə müvafiq olaraq öhdəlik daşıyır və bu istiqamətdə müvafiq tədbirlər görməlidir. Azərbaycan hökuməti olaraq səfirliyin İran İslam Respublikasından qısa müddət ərzində təxliyəsinin həyata keçirilməsi istiqamətində müvafiq tədbirlərin görülməsi nəzərdə tutulub. Allah şəhidimizə rəhmət eləsin, şəhidin ailəsinə başsağlığı veririk. Türkiyə Respublikasının Xarici İşlər Naziri cənab Mövlüt Çavuşoğlu, Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramovla telefon danışığı olub, öz başsağlığını bildirib, bu xain hücumu qətiyyətlə qınayıb və hücumu həyata keçirən şəxslərin qısa müddətdə müəyyən edilməsi istiqamətində tədbirlərin görülməsini tələb edib.